Müasir dövrdə müharibələr tək cəbhədə deyil, həm də informasiya məkanında aparılır. Bu baxımdan bugün Azərbaycan-Ermənistan təmas xəttində yaşananlar dünya mediasının gündəm xəbərinə çevrilib. Demək olar ki, müharibənin başlandığı andan bugünə kimi cəbhədəki hadisələrə əcnəbi kütləvi informasiya vasitələrində Qarabağ mövzusuna geniş yer verilir. Kifayət qədər izləyici auditoriyasına malik olan rusiyalı jurnalist, radio və teleaparıcısı Vladimir Salavyovun Salavyov Live adlı YouTube kanalında da təmas xəttində yaşanan gərginliklə bağlı müzakirə aparılıb. Verilişə Azərbaycandan olan jurnalist, firstnews.az informasiya agentliyinin baş redaktoru Rəhman Hacıyev də qatılıb. Sualların çoxusu əlbəttə ki, bizim hal-hazırda baş verən, cəbhədə baş verən hadisələrlə bağlı idi. Onun bəzi sualları hardasa bəlkə mənim üçün rahat deyildi. Çünki o daha çox Türkiyənin rolunda fokuslanmışdı. Türkiyə rəsmi şəxslərinin, Türkiyə prezidentinin bəyanatlarına toxunmuşdu və hardasa onun sözündən belə çıxdı ki, niyə görə Türkiyə bu qədər sərt, hətta bəzən Azərbaycandan da sərt sual bəyanatlarla çıxış edir, suallar qaldırır. Mənim buna çox sadə bir cavabım var idi və mövqeyim çox sadə idi. Mən cənab Salavyeva çatdırmağa çalışdım ki, o, digər ölkələrin bəyanatlarına yox, məhz cənab prezidentin, Azərbaycan Xarici İşlər Nazirliyinin, Azərbaycan prezidentinin köməkçisinin Hikmət Hacıyevin və digər müvafiq dövlət qurumlarının çıxışlarını izləsin. Çünki Azərbaycan mövqeyi məhz Azərbaycan nümayəndələri, təmsilçiləri tərəfindən dünya ictimaiyyətinə çatdırılır. Bu bir. İkincisi də ona da, yəni onu da qeyd etdim ki, Azərbaycan tərəfi hal-hazırda bəlkə də çox danışmır, amma real hərəkətlərlə, real cəbhədə uğurları ilə öz sözünü deyir. Ondan başqa mən çalışdım Rusiya dövlətinin də mövqeyini xüsusən vurğulayım. Çünki biz görürük ki, son həftə ərzində Rusiya prezidenti ümumiyyətlə neytral mövqe tutub, onun müavini, yəni onun köməkçiləri, müəyyən xarici işlər naziri və s. Yəni bu tipli dövlət təşkilatların, qurumlarının təmsilçiləri, rəhbərləri çox tarazlaşmış bir yəni mövqe ilə çıxış edirlər və hələ ki, hər hansı tərəfə nə üstünlük verirlər, nə də ki, hər hansı xüsusi bir çağırışlarla bir tərəfə çıxış ediblər. Yəni, onlar tərəflərin ikisinə də eyni mövqə göstərirlər, eyni yanaşma göstərirlər. Mən onu da vurğaladım ki, yəni Salavyovun izləyiciləri, onun auditoriyası yaddan çıxarmasın öz dövlətinin, belə deyək, bu balanslaşmış mövqeyini. Çünki mənim fikrimcə, bəzi media orqanları, yəni qurumları Rusiyada öz milli maraqlarını, öz prezidentinin, öz Xarici İşlər Nazirliyinin mövqeyi nəzərə almayaraq qərəzli bir pozisiyalardan çıxış edirlər. Bu da yol verilməzdir. İşğal altında olan rayonlarımız heç vaxt münaqişə predmeti olmayıb və bu torpaqlarda ermənilər əhalinin əksəriyyətini təşkil etməyiblər. Rəhman Hacıyev Salavyovun, necə düşünürsünüz, Azərbaycan tərəfi 7 rayonla kifayətlənəcək, yoxsa bütün Qarabağı işğaldan azad etməyi düşünür sualına cavab olaraq bu fikirləri səsləndirib. Həmin ərazilərdə Azərbaycan əhalisi həmişə, hər zaman əksəriyyəti yəni, təşkil edib və bizə dünya ictimaiyyətinə sual olaraq qalır ki, erməni əskərləri orada ümumiyyətlə neyinir? O ki, qaldı beynəlxalq hüquqa həmin bu məsələ ilə bağlı BMT-nin Təhlükəsizlik Şurasının 4 rezolyusiyası və bəyanaməsi var. Harada konkret olaraq tələb olunur ki, Ermənistan tərəfi gərək bu torpaqları mütləq şəkildə azad etsin. Ermənistanın ordusu, əskərləri həmin əraziləri bir mənalı şəkildə tərk etməlidirlər. Onu da mən qeyd elədim. Amma təəssüflər olsun ki, erməni tərəfi bu çağırışlara, bu sənədlərə laqeyd yanaşır, ümumiyyətlə həyata keçirməyə, yəni onun heç planı da belə yoxdur. Rəhman Hacıyev bütün bunları subyektivliyi ilə tanınan Salavyovun nəzərinə çatdırdığını və dünya ictimaiyyətinin Ermənistana əvvəlcədən təsir göstərməli olduğunu vurğuladı.